çeşkiniye şahidi dağlar şahidi dağlar katilli bahçalar çiçeğli bağlar çiçeğli Thank you.
basanlar arsız arsız. Dünya sensen itibarsız. Gəlib məni tapdı 50 yaşında. Dəli eləyəcək bu sevgi məni. Ömrün payızında qardaş, ömrün qışında dəli eləyəcək bu sevgi məni. Çəkilməz yorulmaz duman qorxuram. Hə, tapılmaz dərdimə dərman qorxuram. Mən dəli olmaqdan yaman qorxuram. Dəli eləyəcək bu sevgi məni. Bu necə dünyadır, necə həyatdır? Kimə çiçək verdi, kimə daş atdı? Dəlilər içində bir dəli artdı. Dəli eləyəcək bu sevgi məni. Kireyli bəylərin qəlbində qumar. Sevgini anlamaz ölü olanlar. Məni başa düşə bircə dəli olanlar. Dəli eləyəcək bu sevgi məni. Sağ ol, var ol. Sağ ol, Rəşad. Parmaqlarım var olsun. Ənzim minaya dayar Ənzim minaya dayar Yusif Bey'in kaşları İlvar bir güne değmez İlvar bir güne değmez
yaşlar minaya dayar, bile dayar. Aşık olma yok, ay Yusuf Bey çok dehşetli beladır. Aşık olma yok, çok dehşetli beladır. Bir olmuşum bir day olmak istemem, istemem. Yeah.